Gəncədə 14 yaşlı oğlan bayram tonqalına düşərək yanıq xəsarətləri alıb. Biqaz APA-ya istinadən xəbər verir ki, hadisə şəhərin Şeyx Bahəddin küçəsində qeydə alınıb. 2006-cı il təvəllüdlü Mehdiyev Əli İlham oğlu ocağı yandırarkən ehtiyatsızlıqdan yanıb. 14 yaşlı oğlan dərhal xəstəxanaya çatdırılıb. Ona üzünün ve elinin birinci ve ikinci dereceli yanık hasaretleri diagnozu koyulup vaziyetinin kafi olduğu bildirilir. Diğer hadise ise şehrin Mikail Hüseynov küçesinde geyde alınıp 2006. yıl tevellüdlü Abbasov Reşat Rizvanoğlu tullanan zaman tongala düşüp o derhal yakınları tarafından hastaneye çatdırılıp ve lazımı tibbi yardım olunub. Xəstəyə sağ yuxarı ətrafın birinci ve ikinci dereceli yanık diagnozu koyulup, vəziyyətinin orta ağır olduğu bildirilir.